Bugünün mövzusu Starlink peakləri olduğunu nəzərə alıb, bəzi məlumatları sizlərə təqdim edirəm. Starlink SpaceX şirkətinin proyekti olan bu rabitə peakləri yerin orbitində 550 km hündürlükdə yerləşərək təmənnasız internet təmin etmək üçün nəzərdə tutulub. İlkin fazada 1584 peak nəzərdə tutulub ki, onlardan 420 dənəsi artıq orbitdədir. Onları gecə səmasında sürətlə hərəkət edən paralel obyekt kimi görmək olar. Onların çəkisi 260 kilograma qədər olur və hər birinin mühərriki vardır. Günəş batareyası ilə də təchiz olunub. İstismar müddəti 8 ildir. Bəs istifadə müddəti bitəndən sonra peaklərin sonu nə olacaq? İstismar müddəti bitən peak atmosferdə tam olaraq yanıb məhv olacaq. Ümumilikdə bu proyekt üçün 42 minədək peak nəzərdə tutulub. Bu cür sayda peak öz növbəsində yüksək sürətli qlobal interneti təmin etməlidir. Buna baxmayaraq, artıq indidən Starlink layihəsi tənqidlərə də məruz qalır. Məsələ burasındadır ki, bu qədər çoxlu sayda peak yer səthində kosmosun müşahidəsini gəlizləşdirəcək. Daha əvvəllər qeyd olunurdu ki, SpaceX-in peak internetinin testləri 2019-2020-ci illərdə keçirilməlidir. Görünür, şirkət bu plana uymaq niyyətindədir. Elon Musk'dan Starlink internet şəbəkəsinin nə zaman istifadəyə veriləcəyi soruşulub, Musk isə cavab olaraq qeyd edib ki, peak internetin bağlı beta test mərhələsi təqribi olaraq 3 aydan sonra başlaya bilər, 6 aydan sonra isə açıq beta testlərə start verilə bilər. Daha da maraqlı videoları izləmək üçün bizə qoşulun, kanalımıza abunə olun, bu videonu bəyənin və şərh yazın.